95 saylı Tərtər seçki dairəsindən deputatlığa namizəd Vüqar Əliyev seçicilərlə növbəti görüşünü keçirib. Vüqar Əliyev seçiciləri 9 fevral seçkilərində aktiv iştiraka çağırıb. Deputatlığa namizəd bildirib ki, seçicilər öz seçki hüquqlarından istifadə etsələr, seçkiləri saxtalaşdırmaq çətin olacaq. Tərtər sakinləri də öz növbəsində 9 fevralda Vüqar Əliyevə səs verəcəklərini deyiblər. Bizə elə sən lazımsan. Sağ olasın. Yəni, mən də açığı ona görə məsləm deyək. Öz tərtərdiniz olsa, amma deyər. Bəli, deməsinlər ki, bunun qabağına tərtərdən bir nəfər cürət edib çıxmadı. Bax, məhz buna görə namizəd deyilmişəm. İnşallah da özdə cəmada arxeyn olub vermişəm. Əhalimizə, elimizə, evamıza arxeyn olub vermişəm namizəd. İndi nə olacaq? Ən azından vicdanım rahat olacaq ki, mən əlimdən gələni elədim, qapı-qapı düşdüm, kənd-kənd gəldim. Özdə bana görsün, çəkilir bu. Məsəl üçün, mətbuata da verirəm, belə təbliğatımı da aparıram, cəmaatla da görüşürəm. Yəni, bütün beynəlxalq təşkilatlar da məni tanıyır, beynəlxalq təşkilatlar da məni izləyir. Çünki bilirlər ki, mən burada əsas onun rəqibiyəm. Ona görə, məsəl üçün, ATƏT olsun, Avropa Şurası olsun, daim mənim nəzarətdə saxlayırlar, görək mənə təzik yoxdurmu, hər hansısa bir problemim yoxdurmu. Mən də elimə, obama güvənib çıxmışam bunun qarşısına. Sən güvəndiyin üçün də biz... Sağ ol, Allah köməyin olsun. Allah köməyiniz olsun. Sizin nə sualınız varsa, verin. Mənim vaxtım var yani. Sizin də vaxtınız varsa, bir onun bir şey. Qovmuyam, atıqıyam, arıqıyam. Bəli, bəli, sağ olasın. Bax, onlar hamısı sənə səs verməyə hazır. Sağ olasın. Amma bizdə bir iş var. Burada bir iş var. Bunu bunlar burada, o icra etməz orada bunlara lazımat edir ki, bunu belə eləyək. Biz, bax, fəhlə adamlarıq hamısı. Biz hamısı sənə səs verməyə hazırıq. Sağ olasın. Mən öz bayramına deyirəm. Bəlkə mürəcəbi, qarşıdır. Mən öz... Sağ ol, sağ olasın. Asaqqal, siz gəlin seçkiyə. Siz seçkiyə bütün ailəlikcə, ellikcə gəlin. Səsinizi mənə verin. İnşallah biz əlimizdən gəlin eləyəcək ki, siz səsi qoruyacaq. Zaten hamı seçkiyə gəlin. Hamı haqqını istifadə eləsə, o seçkiləri saxlaşdırmaq çətin olacaq. Və biz də öz tərəfimizdən. Müşahidəçilərlə, məsələçilərlə, beynəlxalq təşkilatlar var, ATƏT var, hansı ki burada müşahidə aparacaqlar seçkilər. Biz də onları bura yönətməklə əlimizdən gələn hər şey edəcəyik ki, bu seçkilər saxlaşmasın. Yəni sizin seçdiyiniz adam qutudan çıxsın. Amma siz getməsəz seçkilərə, biganə olsanız, desəz ki, əlinizi veriləsəz ki, əlinizdə kim istəsələr seçəcəklər, onda yenə istədiklərini edəcəklər. Yəni, sizdən təvəqqim odur ki, mütləq, bax, hərəniz bir evin axsaqqalısınız, bir nəslin hətta axsaqqalısınız, bir ailənin başçısısınız. Sizdən birinci təvəqqim odur ki, seçkilərə gəlin. Özünüz, ailəniz, övladlarınız, nəslinizdə sizi eşidən, sayan kim varsa, hər birinə deyin ki, 18 yaşı tamam olmuş və 18-dən yuxarı kim varsa, 9 fevralda gəlsin, seçkilərdə səsini versin. Fərqi yoxdur kimə versin. Ən birinci vəzifə seçkiyə gəlməkdir. Çünki seçkilər necə saxtalaşdırılır, mən onu sizə deyim. Seçici sayına uyğun bülütenlər çap olunur. Ondan artıq yox. Məsələn, Tərtərdə 38.130 nəfər seçici var. O qədər bura bülüten gələcək. Hə, onlardan sizin kətdə, məsələn, Xoruzlu deyim də mən dəqiq bilmirəm, təqribən 1000 civarında seçici var. 38 məntəqə var, hərəsində alırsa təqribən 1000 civarında. İndi birində biraz 50-100 artıq, 50-100 əski. Bax, bu 1000 nəfərin, deyək ki, 100 nəfəri, 200 nəfəri gedir seçkiyə. Qalanları getmir. Bu 200 nəfərin səsi kimə verilirsə, o qalır yerində. Digər o 800-ünü bu məntəqə, hökumət kim istəyirsə öz namizədinə yazır, atır ora. Və nəticədə, bəli, nəticədə siz də ruhdan düşürsünüz. Amma təsəvvür edin ki, o 1000 nəfərin indi hamısının getməsi biraz qeyri-realdır. 1000 nəfərin hamısı 100% seçici, dünyanın heç bir ölkəsində 100% seçici iştirak eləmir. Amma bunun elə ölkə, məsələn, Türkiyədə 70-80% seçicilər gedir. Ən çox oradadır o göstərici. Məsələn, 1000 nəfərin 700-800 nəfəri getsə, artıq öz bülteynini istifadə eləsə... Bizim kətdə hamı gedir. O, asaq qalır, yerdə qalan 200 nəfəri... Artıq çətinləşəcək orada nəsə nəticəyə təsir eləmək. Tutaq ki, 800 nəfər gedib, onun 550-si, 600-ü verib, bax, bu qardaşınıza, bu övladınıza. O 200 nəfərlə bu saxtalaşdırsa da artıq o təsir etməyəcək. Bax, söhbət budur. Ona görə birinci növbədə getmək lazım.
Əvvəlinə görə buraxıldı ki, parlamentin deputatları prezidentə müraciət elədilər ki, biz sizin apardığınız islahatlara uyğun gəlmirik, sizin apardığınız islahatlarla əyaqlaşmırıq, ona görə də xahiş edirik, bizi buraxasınız. Bax, bu müraciətin məğzi buydu. Prezident də o müraciəti göndərdi Konstitusiya Məhkəməsinə. Konstitusiya Məhkəməsində rəy verdi ki, bu müraciət əsasında siz parlamenti buraxa bilərsiniz. Sonra da prezident parlamenti buraxdı. Yəni bu müraciətə 125 deputatdan cəmi biri əleyhinə səs verib, Arif Rəhimzadə. Qalan 124-ü sədr də daxil səs verib ki, biz sizin apardığınız islahatlara ayaqlaşmırıq islahatlarla, uymuruq sizin apardığınız siyasətə. Ona görə bizi buraxın. İndi bu adamların, bu 124 adam bunu etiraf edib ki, özü müraciət edib ki, bizi buraxın, özü səs verir. Təzdəndən onlar namizədliyini verir. Bunlardan biri də sahib alıyor. Yəni, maraq, bilirsiniz, məntiqsizlik buradadır. Mən onu görsəm, çox təəssüf ki, mən səhər başqa yerdə olmuşam. Mən qərargətli olmamışam, Nofəl də o sualı verməyib ona. Mən ona bir dənə onu soruşardım. Qardaşım, sən oturmuşdun da parlamentdə. Hələ bir ildə sənin vaxtın var idi. Sən niyə prezidentə müraciət edirdin və ya niyə ona səs verirdin? Parlamentin buraxılması. Bəli, sən özün deyirsən ki, mən layiq deyiləm. Elə bil, mən nətər izah edeyim. Mən gəlib sizə deyirəm ki, mən sizə layiq deyiləm. Mən namizəd ola bilmərəm. Səhərsi gün bir də gəlib deyirəm ki, məni seçin. Bu nətər nə qədər məntiqlidir?